Hər vaxtınız xeyir olsun dəyərli dostlar. Xoş gördük sizləri. Gördüyünüz kimi qaz sayğacı, işıq sayğacı, su xətti, yerləşmə yeri Xəzər rayonu Binə sovxoz ərazisi, Ülvi bağça yolunda belə bir əşyalı yaşayışlı bir evimiz çıxıb satışa, 6 daş kürsüdədir. Gördüyünüz kimi kondisionerinə kimi qoyulub, ehtiyat süçəni, hazır belə bir motor gidrofon, evin böyrünə keçməyə yeri var. Ptmyotkasına kimi baxın qoyulub, pəncərələrin reşutkalarına kimi qoyulub. Hazır belə bir yaşayışlı bir evdir, gözəl insanlar. Asfalt yola marşrut xəttinə cəmi 60-70 metrə məsafədə. Keçək evimizin içərisi ilə də tanış olaq. Girən kimi belə bir koridor hissəsi var. Gözəl insanlar, baxın belə bir koridor hissəmiz var. Burada studiya, mətbəxdir. Nə görürsüz, dəyərli dostlar? Nə görürsüz, hamısı qalacaq. Hamısı qalacaq. Burada sanitar sanzor qovşağıdır, aksesuarlarına kimi qoyulub. Hazır vəziyyətdədir. Tam yaşayışlı bir evdir, yaşayışa hazır olan bir evdir. Burada bir dənə gözəl səliqəli belə bir yataq otağıdır. Gördüyünüz kimi belə bir yataq otağı. Burada evimizin qonaq otağıdır. Gözəl insanlar, baxın burada da nə görürsüz? Hamısı qalacaq. Bütün mebellər hamısı qalacaq. Burada isə növbəti belə bir yataq otağıdır. Gördüyünüz kimi belə bir növbəti belə bir yataq otağıdır. Bu da kondisioneridir. Gördüyünüz kimi. 3 otaq, bir dənə studiya, mətbəxdən ibarətdir. Bu evimizin real satsan qiyməti 55 min manatdır. Nəqd qiyməti 52 min manatdır, gözəl insanlar. 35 min ilkin ödənişlə bax bu gözəl evə tam əşyalı verilir. Qazı da var, suyu da var, işığı da var. Yerləşmə yeri super bir ünvanda, gözəl bir məhəllədə yerləşir. 35 min ilkin ödənişlə bu gözəl evə sahib ola bilərsiniz. Bütün mebellər hamısı nə görürsüz hamısı qalacaq. Təşəkkürümü bildirirəm. Bizimlə əlaqə üçün isə səhifədə nömrəni qeyd eləmişik. Sağ olun gözəl insanlar.